Bakı ağ-qara, Bakı isə göy ağ zolaqlı geyimdədir. Qapı qarşısına ötürmə, Igor Mitreski. Əfran İsmailov daha bir cəhd, başla zərbə alınmır və Mahir Şükürov topu uzaqlaşdırır. İndi Neftçinin əki hücumu reallaşa bilər. Araz Abdullayev topla irəliyir sürətlə, önü boşdur. Araz Abdullayev, Cavid İmamverdiyev də cərmə meydançasına doğru irəliyir. Abdullayev artıq cərmə meydançasındadır. Araz Abdullayev yerlə ötürmə və gol! Ernest Enfor 3-cü dəqiqədə hesab açır. Neftçi 1, Bakı 0. Çox sürətli və gözəl əki hücum yarattı Neftçi komandası. Mahir Şükürov başlamışdı hücumu. Araz Abdullayev isə topla demək olar ki, bütün meydanı irəllədi və cərmə meydançasına daxil olaraq ideal da ötürmə etdi. Cavid İmamverdiyev dabanla fərqlənmək istədi, alınmadı və Ernest Enfor hesabı açdı. Boş qapını demək olar ki, dəqiq nişan aldı. Neftçi azarkeşləri qolun sevincini yaşayırlar. Erkən qol Baksel Arenada. Neftçi 1, Bakı 0. Vurulan qolun təkrarını bir daha izləyirik. Araz Abdullayevdən möhtəşəm oyun və Ernest Enfor çətini çəkmədən topu qapıya göndərdi. 1-0. Bu Ernest Enfor'un Neftçinin heyətində vurduğu ikinci qol hörmətli tamaşaçılar. Xəzər Lənkəranla oyunda da fərqlənmişdi qələbə. 4-3-1 bir məğlubiyyət. Qapı qarşısına ötürmə. Bakı hesabı bərabərləşdirə bilərdi Rauf Əliyev. İnanılmaz vəziyyəti boşa verdi. Denis Silva Cruz. Yuri Trauner. Aldadıcı hərəkətlər. Lukas Horvatdan qapı qarşısına ötürmə. Başla zərbə. Stamenkovic. Amma buna qədər də bayraq havada idi. Oyundan kənar vəziyyət qeydə alınıb. Çox yaxşı zərbə endirmişdi Rauf Əliyev. Və Stamenkovic fikir verin, topu 9-luqdan çıxarmışdı. Burada qayda pozuntusu qeydə almışdı burada. Yəni ki, Rauf Əliyevin Lənkərandakı görüşdə qolsuz bərabərlik qeydə almışdı. Kamran Ağayev, Bakının qol kiperi. Denis Silva Cruz oyundadır. Risto Ristovic də oyuna daxil olur yenidən. Rauf Əliyev cərmə meydançasına daxil oldu. Rauf Əliyev büdrüyür. Yenə Rauf Əliyev qapıya zərbə endirə bilmədi. Halbuki qapçı ilə təhbitəyə qalmışdı. Cavid İmamverdiyev top itirir, amma nisbətən təhlükəni soluşdura bildi Neftçi futbolçuları. Bakının isə hücumu davam edir. Çox gözəl ötürmə. Ristovic! Saşa Stamenkovic! İnanılmaz reaksiya. Risto Ristovic, Serbiyalı yarım müdafiəçi öz həmyerlisini və rəqib komandanın qapçısını məhus edir. Lukas Mario Horvat, Risto Ristovic, Əliyev istiqamətinə ötürmə, Rauf Əliyev top qapıdan keçmir. Amma cərmə zərbəsi təyin olunur və qərar qırmızı vərəqə. Saşa Stamenkoviçə birbaşa qırmızı vərəqə, Fariz Yusufovdan 27-ci dəqiqə. Neftçi azlıqda qalır. Bu hərəkəti hakim birbaşa qırmızı vərəqə kimi qiymətləndirir və Neftçi azlıqda qalır və Bakı cərmə zərbəsini yerinə yetirəcək. Epizodun təkrarını izləyirsiniz dəfələrlə. İnanırıq ki, maraqlı bir barizənin şahidi olacaq. Bertucci. Bertucci irəliyir. Vadim Abdullayev yanında. Bertucci qapı qarşısına ötürmə və hesabı 2-0 edir. 10 nəfərlə oynayan Neftçi ikinci qolu vurur. 47-ci dəqiqədə Cavid İmamverdiyev bəlkə də bu qolla azarkeşlərlə barışmaq istəyir. Çünki Cavid İmamverdiyevə qarşı şüarlar səslənirdi bu oyuna qədər. Onun fərqlənə bilməməsinə görə, qeyri dəqiq oynamasına görə azarkeşlər ona etirazlarını bildirirlər. Amma Cavid İmamverdiyev yəqin ki, bu qolla özü də belə bir vacib oyunda, belə bir çətin vəziyyətdə qol vuraraq azarkeşlərdən sanki onlarla barışır. Yəqin elə azarkeşlərin də səslərindən belə başa düşmək olar. Onlar yenilir. Top itkisi, Bakı hücum qurur. Doruşis və gol! Hesab arasında iki fərq azalır, 53-cü dəqiqədə Bakı ümidlənir. Müdafiədə çaşqınlıq.
Pavel Doroshevsiz çaşdı və 53-cü dəqiqədə hesab arasındakı fərq azalır. Kiverin bu vəziyyətdə Araz Abdullayev topu rəqib üçün saxladı. Elvin Məmmədov ötürürdü topu komanda yollaşın, amma Neftçinin futbolçusuna dəyərək top istiqamətini dəyişdi. Pavel Doroshevsiz də çaşdırdı, dirəyə də dəydi və qapıya daxil oldu. 2-1. Erik Ramos. Ramos. Flavinho. Neftçinin nəhayət ki, təhlükəli hücum ola bilər. Flavinho qapıya oynayır. Tam vaxt ərzində isə Neftçi çox yaxşı müdafiə olunur. Chesnauskisin ötürməsi qapı qarşısına. Hesab bərabərləşə bilər. Cavid Hüseynov qeyri dəqiq zərbə ilə yadda qalır. 4-cü artırılan dəqiqədə görüşün son saniyələrində komandasını məğlubiyyətdən xilas edə bilərdi. Cavid Hüseynov top ayağına oturmadı. Görüşün baş hakimi və bu da final. Hörmətli tamaşaçılar, Neftçi Bakı qarşılaşması yekunlaşır.